İşğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında ölkə başçısının fərmanı ilə əlaqədar Ədliyyə Nazirliyi də müvafiq addımlar atır və Qarabağ Regional Ədliyyə İdarəsi yaradılıb. Xankəndi şəhəri də yeni yaradılan Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına daxil edilib. Bu sözləri Ədliyyə Nazirliyinin Təşkilat Nəzarət Baş İdarəsinin rəis müavini Sübhi Kazımov reala müsahibəsi zamanı dedi. Xankəndi şəhəri də Azərbaycanın şəhəridir. Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına Xankəndi şəhəri daxildir və gələcək üçün, yəni bu qərar qəbul olunmuyor bugün üçün, gələcək üçün qəbul olunur və inşallah ki, Xankəndi də Azərbaycanın digər inzibati ərazi vahidləri kimi bizim inzibati ərazi vahidimizdir. Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına Xankəndi şəhəri, Şuşa, Zəngilan, Xocavənd, Xocalı, Qubadlı, Laçın, Ağdam, Cəbrayıl, Füzuli və Kəlbəcər rayonları daxildir. Nazirliyin rəsmisi qeyd etdi ki, idarənin bütün strukturları üzrə fəaliyyətin təşkili üçün zəruri addımlar da atılır. Artıq məlum olduğu kimi Qarabağ Regional Ədliyyə İdarəsi təsis edilibdir. Hazırda onun kadrlarla komplektləşdirilməsi işinə başlanılıbdır. Qarabağ Regional Ədliyyə İdarəsinin bildiyiniz kimi rəisi vəzifəsi mənə həvalə olunub və hazırda digər əməkdaşlarla onun komplektləşməsi işinə başlamışıq. Çalışırıq ki, daha sərişləri, daha bacarıqlı, daha peşəkar kadrlarla komplektləşdirək biz bu qurumları, o cümlədən Qarabağ Regional Ədliyyə İdarəsini komplektləşdirək bu cür kadrlarla, eyni zamanda digər yerli söhbət gedir işğaldan azad olunmuş ərazilərimizdəki yerli ədliyyə qurumlarının da kadrlarla komplektləşdirilməsinə başlanılıbdır. Söhbət gedir icra və probasiya şöbələrindən, hansılarda ki, o fəaliyyət göstərmirdi. Bəzi Ağdam, Füzuli rayonlarında, Şuşa rayonunda, Xocavənd rayonunda bizim bu qurumlarımız fəaliyyət göstərirdi. Digər rayonlar üzrə də kadrlarla komplektləşməsinə başlanılıbdır. Hazırda tərəfimizdən işğaldan azad olmuş ərazilərimizdəki infrastruktur öyrənilir. Həmən rayonların komendantları ilə sıx əlaqədə işləyirik. Gün aşırı mütəmadi telefon danışıqlarımız olur. Oradakı vəziyyət barədə məlumatlandırılırıq və bizim oradakı görəcəyimiz işlərlə bağlı aidiyyatı şəxslər məlumat verilir. Təbii ki, biz birinci o qurumların maddi texniki təchizatını təmin etməliyik. Eyni zamanda kadrlarla komplektləşməsi işini təmin etməliyik ki, əhalimiz həmən ərazilərə qaydanda bizim ədliyyə qurumları da tam gücü ilə fəaliyyət göstərə bilsinlər. Bundan başqa Vətən müharibəsi dövründə Ədliyyə Nazirliyinin gördüyü müvafiq işlərə də toxunan Nazirliyin rəsmisi bildirdi ki, Nazirlik bu dövr ərzində gücləndirilmiş iş rejimində işləyib və Azərbaycan həqiqətlərini dünyaya düzgün çatdırılması üçün Nazirliyin tərkibində portal da yaradılıb. Həmən gündən başlayaraq Ədliyyə Nazirliyi, Ədliyyə Nazirinin əməkdaşları, Ədliyyə Nazirinin rəhbərliyi 24 saatlıq iş rejimində fəaliyyət göstərdi. Nazirliyin rəhbərliyindən ibarət növbəçilik cədvəlləri tərtib olundu. Nazirliyin informasiya resurslarının təhlükəsizliyinin təmin olunması və onların daimi dayanıqlı iş rejimində fəaliyyət göstərməsinin təmin olunması üçün zəruri addımlar atıldı. Qarabağ Azərbaycandır platforması yarandı Ədliyyə Nazirliyinin saytında və mən deyim ki, səmimi olaraq bizi tanıyan dostlar, yoldaşlar kimlə ki, ünsiyyətimiz var idi. Hamısı o saytın nə qədər mükəmməl bir sayt olduğu, Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırması nöqteyi nəzərindən nə qədər mükəmməl bir vasitə olduğunu orada çatdırdılar. Söhbət ondan gedir ki, o platforma 3 dildə yayımlanırdı və o platformada cənab Ali Baş Komandanımız İlham Əliyevin müraciətləri, çıxışları, hörmətli Mehriban xanımın birinci vitse prezidentimizin müraciətləri, çıxışları, çağırışları, işğal altında olan rayonlarımız, onların fotoqaleriyası, şəkilləri, tarixi sənədlər, Türkmənçay, Gülüstan müqaviləsi və digər tarixi sənədlər orada yerləşdirilmişdir ki, bu hamı üçün əlçatan bir resursuydu.